Hürmetli uşaq, pardon. İnsan öz həyatını niyə bu qədər risk altına atsın? Bilir ki, bütün Azərbaycanın diqqət... Uşağın maşına qoyma, aparamla hara, niyə, nə üçün? Ən azından adlarını demirsə, yerini heç olmasa deyə bilər. Yox, Sana xanım, həm də hamı bilir ki, diqqət mərkəzində olan məsələdir. Bütün rəhbərlik tərəfindən, yəni işıqlandırılan bir məsələdir. Baltar, telefon qəsdən qoyulub oraya. İzi itirmək, vaxtı uzatmaq üçün. Bəli, bəli. Kameralar da şübhəlidir. O barədə məlumatım yoxdur. Amma işləsəydi biləcəkdiniz kim aparıb paltar telefonu. Amma mənə elə gəlir ki, mən arxasını oxuya bilmirəm onun. Mən bunu da polisə o vaxt vermişdim. Ən azından nömrə qalıbmı sizdə? Mən onu... Hər hansı bir uşağı, Xoşqadam xanım, onun istəyindən kənar götürüb zorla başqa bir ölkəyə aparmaq, başqa bir yerə aparmaq, bu bir cinayət. Siz nə bilirsiniz, uşaq hansı vəziyyətdə aparılıb? Bəlkə uşaq heç vaxt olmayıb aparılıb. Xayş edirəm, bu bir cinayət. Amma hər bir cinayətin motivi olmalıdır. Nədən? Nədən bir körpə uşağı, 11 yaşlı uşağı götürüb maşına qoyub aparsınlar başqa yerə? Bəlkə orqanları istəyiblər, hər bir şey olur. Sana xanım, bilmir axı ki, uşağı sağ aparıblar, yoxsa... Ay, Sana xanım, bəlkə təsadüfdən maşın vurub, yəni izi azdırmaq üçün götürüblər, bilirlər, cinayət varsa cəzası. Maşın vurublar. Bəli, cinayəti örtbastırılmaq üçün, o da var. Maşın vurub, elə götürüb maşına qoyub aparıb başqa yerdə bastırmaq ehtimalı var. Siz, burada yazan onu yazır da, siz nədən Avtoru apardılar. Mən axı o mesajların çoxunu oxuya bilmirəm. Mən onları niyə oxumalıyam kefirdə çoxun? Əslində? O anlamına gəlirsə, bəli, ehtimal var. Maşin, avtomobil qazasında uşağım həlak olsun, götürüb şofer götürsün, qoysun maşını aparın. Səbinə ilə bağlantılı yaradan. Səbinə, Biləsuvarla bağlanırıq, hal-hazırda görürsünüz. İkili ekranlarda axtarışlar gedir, Rasimin axtarışı gedir, əziz tamaşaçılar. Və belə deyək ki, son ümid yeridir, nə qədər oradan çıxmayacağına, bilmirəm, nəsə, Səbinə, buyur, eşidirəm səni. Salam, Xoşqədəm xanım, xoş gördük sizi. Gördüyünüz kimi, yəni dünəndən bugünə qədər axtarışlar dayandırılmayıb, gecə səhərə qədər də, yəni Dukerin suyunu boşaltdılar, səhər saat... Hər halda izlədiniz, sizə görüntüləri də göndərmişdik. Səhər saat təxminən 6 radələrində dalğıç qrupu suya indi. Bu arada onlara çox təşəkkür eləmək istəyirəm. Çünki kanalın suyunun üzü buzuydu. Yəni o soyuqda belə onlar yenə də suya girdilər. Yəni mən onlara çox təşəkkür eləyirəm. Səid bəyə, Elvin bəyə, sonra Bəxtiyar bəyə, Oruç bəyə. Yəni, hamısına ayrı-ayrılıqda təşəkkürümü bildirirəm, Orxan bəyə. Hal-hazırda vəziyyətiniz danış. Aha, buyur, buyur. Hal-hazırda, Xoşqədəm xanım, vəziyyət belədir ki, siz gördüyünüz kimi bu, yəni, Dukerin 3 çıxışı var. Yəni, düşünülürdü ki, bu çıxışların arasında içəridə ara kəsmə yoxdur. Amma təəssüf ki, içəridə hər bir hissə ayrılıqda, yəni ara kəsmə ilə bir-birindən ayrılır. Ona görə digər iki hissəsinə giriş, yəni girilə bilmədi. Çünki bir hissəsinin suyu boşaldılıb, amma digər iki hissədə hələ yetəri səviyyə enməyib suyun səviyyəsi. Ona görə də bugün də yenə nasosla suyun oradan çəkilməsi davam etdiriləcək. Yəni, hələ də, yəni bugün biz günün sonuna qədər bu proses bitə bilərmi Səbinə? Deyilənə görə yox, biz icazə alınıb 2 günlük. Əslində, bugün su kanala yenidən verilməli idi. Sağ olsun, aidiyyatı orqanlar icazə verdilər. Bir bugün, bir də sabah günün sonuna qədər burada işlər gedəcək. Çox güman ki, bu gecədə yenə səhərə qədər burada işlər davam edəcək. Dəhşət, yəni. Ümumiyyətlə, Səbinə, Orada yəqin ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarıdır, söhbətləriniz olur pərdə arxası. Yəni, onlar necə deyirlər? Çünki mənim bildiyimə görə suda belə mən bir mütəxəssislə danışmışdım. Meydin spesifik iyi olur. Yəni, o iyi hiss olunur nə qədər suda olsa da. Mütəxəssislər nə deyir?
Xoşgədəm xanım, mütəxəssislərin dediyinə görə onlar ilk o girdikləri birinci tuneldə, yəni iyi hiss etmədilər. Dedilər ki, yəni girən kimi o qoxu yoxdur. Yəni amma ona baxmayaraq yenə də sonuna qədər tunelin getdilər. Yəni havanın mənfi 8 dərəcə şaxtaya baxmayaraq onlar başacan çıxdılar tuneli. Aydındır. Amma ikinci, üçüncü tunelə girə bilmədikləri üçün o haqda hələ bir söz deyə bilmirlər. Aydındır. Aydındır Səbinə, birazdan yenə sizinlə əlaqə saxlayacağıq. İkili ekranlarda da tamaşaçılar bu araşdırma və axtarışı canlı-canlı izləyirlər. Fövqəladə Hallar Nazirliyinin orada çalışan xilas edicilərinə, yəni gerçəkdən göstərdikləri bu fədakarlığa, bu savaşa görə onlara minnətdaram hər birinə. Sağ olsunlar, insanlar kömək edirlər. İtməsindən 5 əvvəl ola. Rasimin telefon nömrəsini axtarırmışsan. Niyə? Axtarmamışam, atasından özünü almışam. Atasına zəng edim ki, Rasimin nömrəsini vermə, orada heyvanımız orada qalır. Orada olur da, mal otarır. Bizim heyvanımıza nəsə çaqqa, adamiyyət gəlsə, xəbərləşmədir də yaxşı. Hər gün zəng edirdi, heyvan çıxanda simlə, nəsə olanda zəng edirdi. Heyvan nedir, doğub eləyəndə xəbərləyirdi, gedib gətirirdim. Rasim harada olurdu? Rasim bizdən iki, nedir, iki yer oydu mal otarırdı. Aha, və yoldu, daim mal otarırdı. Axı bu ailə heç demir ki, uşaq daim mal otarırdı. Qıza daim. Yəni hər gün həftədə gedirdi, iki dəfə, üç dəfə, dörd dəfə elə gedirdi. Yəni həftədə 2-3 dəfə gedən Rasimin nömrəsini almışsan ki, həftədə 2-3 dəfə gedən Rasim sizin çaqqal gəldi heyvana bir şey elədi, bala dünyaya gətirdi, doğurdu, onda sizə desin, hə? Desin. Orada başqa adam yoxdur? Orada o etibar o, o da etibar durdu mal otarıb. Yəni çoban orada olurla, siz həftədə 2 dəfə gedən Rasimin mi nömrəsini aldınız? Əkənin nömrəsi yoxdur, etibar nömrəsi, telefonu yoxdur. Ona görə alır, məsə özün nə işlə məşğuldur, niyə getmirdin? Mən özüm qapıda, nəlim, işyədə olanda işyədə gedirdim. Heyvən aparıb salamda çıxıb gəldim mən evimə. Rasim orada olurdu, etibar orada olurdu, etibar nömrəsi yoxdur. Etibardan da o otarırdı Rasim. Yaxşı, neçə müddətdir ki sizin mal qoyununuz həmən ərazidə? Ayın 20-si aparmışam heyvanı var. Yəni dekabrın 20-si. Dekabrın 20-sinə qədər orada o ərazidə mal heyvanınız olmayıb, hə? Yox, yox. Ondan da sonra Rasimin nömrəsini almışsa, ondan sonra... Ora heyvan aparam günündən, atasının nömrəsini almışam ki, Rasimin. Arada bir də danışırdım. Sonra mən saat 11-də evə gələndə Rasim mal aparırdı. Şəhriyyədən, bitən gün, Şəhriyyədən evə gəlirdi. Şəhriyyə kömək elədi, simi yadıyıb evə gələndə Rasim qabağımızdan keçdi. Tək başına? Tək başına, qabağında ki, deyindik, aparım. Gəldim, üçün yarısı idi, zəhlər də saxlamışam telefonda. Basan zəngidə Rasim görməmsən, dedim, yox. Dedim, nə olub? Söz demə, söndürdü. Sonra xala oğlu zəng edir, Sarı, xalam oğlu. Dedi, heyvanı çıxıb simlə, gəl, nedir, heyvanınızın yanına. Gedəndə gördüm ki, Vasan gedir. Yox, Vasan yox, görmədim. Gedəndə gördüm, inəklər gəlir qabağıma. Gütdüm Vasifə zəngimə, Vasif, inək əz qalıb burada, Rasim yoxdur. Ağlaya-ağlaya Rasim dedi ki, Rasim düşüb o səpiyə, kanala düşüb də. Getdim heyvanın yanında, Sarı dur, dedi, heyvanın yanında, mal, özə malın yanında orada. Dedim, Sarı, Rasim düşüb o səpiyə. Gütdüm, Sarı da zəng edir, Vasif. Sərdə deyir, Rasim boz səpiyə düşüb. Dedə boz səpiyə düşüb, beş durban yanındayıq. Və ondan sonra xəbərim yox. İndi anası, nənəsi nə deyirsə, onlar üzəri, özlər bilər. Mən olduğumu ondan başqa heç nə görmürəm. O kanalın dibində lil var. Lil yox. Nətər lil? Lil də yəni belə palçıq kimi çəkib aparsın. Yox, yox, yox. Təzə çəkilib panı. Qırağında belə yapışqan kim vardı, adam əl atsın, sürüşür adam əli. Lil kimi şeydir adam. O ax quruyan gün orada olmuşam özümdə. Ax quruyan gün əlizləri olub burada. İndi bilmirik onun əlizi deyil, nədirsə əliz olub. Yarıya qədər əliz olub, ondan sonra yoxa çıxıb əliz. Yəni üzü aşağı gedib əliz. Ədələ qırağa əl atıb ki, çıxmaq üçün. Bu necə kanala düşə bilər? Sən özün bax o əraziyə gedirsən, bax nətər baş verə bilər ki, o uşaq ora düşsün. Bölkədə su içməyə görə düşər, nədirsə... Kanaldan su içməyə. Soyuq su içirlər. Özləri deyir ki, soyuq su içirmiş ancaq. Ancaq su içir. Ancaq soyuq, evdə də soyuq su içirmiş. Yəni kanalın suyu içməlidir. Ay, içməlidir. Arazın suyudur da, arazdan gəlir. Deyirlər əli olub, kim olub? Onu yalan deyirlər. Əli orada. Əli saat 2 1 dəqiqədə heyvan aparır bura. O da 1 ay 8 dəqiqə işləmiş. Deyirlər ki, əkən etibardan saat soruşum nə tərsə. Ondan sonra bilmirəm.
kanala düşen rasimi su apara bilər? O da olabilir. Sen inanırsan o kanala düşür. Mən ne deyim, olabilir. Yani suya da düşə bilər, apara da bilərlər. Kim apara bilər? Ne bileyim. Her şey olabilir. Niye mənə buradan yazırlar ki, sarı her şeyi yalanlanır? Kim yazır onu? Serdar, itməsindən 5 əvvəl... Ola. Ne deyirdin Gülnar taxında? Ki, birinci o boyun almırdı Serdar'la Şəhriyar gəlməyin boyun almırdı. Dedi ki, mən tək olmuşam. Sonra Şəhriyara Vasif zəng vurdu gecə, rasim itən günü. Dedi ki, hə, mən deyir, Şəhriyarla, Sarı ilə gəldik maşınla. Biz rasimi körpün üstündə gördük. Sonra yığdı Sərdar soruşdu. Sərdar dedi, yox. Sonra prokuror gəlb onları yığdı idarada da, kənddə idarada danışdıranda hamısını bir yerə yığıb danışdırmışdı. Orada birinci Şəhriyar danışıb demişdi ki, mən Sərdarla gələndə rasimi görmüşəm. Ondan sonra Sərdar deyib ki, hə, mən deyib Şəhriyarla gəldim. Vasif yani birinci Sərdar boynuna almamışdı. Dedi ki, mən görməmişəm. Şəhriyar deyənə qədər. Ümumiyyətlə dedi, həmin gün görməmişəm. Şəhriyar deyəndən sonra ki, biz maşında bir gəlmişik. Ondan sonra deyir, Sərdar dedi ki, hə, biz bir olmuşuq. Əmmin oğlu qayıdıb deyib ki buna, bəs sən dedin ki, mən görməmişəm rasimi. Deyib, mənim yediyim yadımdan çıxır. Tezdən yediyim yadımdan çıxır. Bunların hamısının yaddaş problemi var ha. Jalə xanım, vallahi yani həqiqətən də yani mən bunu bir ironiya ilə demirəm. Əgər belə bir problem varsa, Türk Nevroloji Dərnəyinin üzvüdür və peşəkar bir nevroloqumuzdur. Özü də Almaniyadan bir aparat gətirib ki, dəqiq, doğru diaqnozu qoyur da. Yəni, buyurub Jalə xanım Qarayevaya müraciət eləsinlər. Yəni, tək bu məsələ ilə bağlı deyil. Maraqlıdır hər şeydə. Yəni, mal qoyuna aparırlar, gətirdiklərinin sayını bilirlər. Amma bu mövzuda yəni, hər kəs yaddaşını itirir. Qalıqda bir maraqlı faktor bilirsiniz nədir? Rasim mövzusunda hər kəs yaddaşını itirir. Bizim hörmətli psixologlarımız gözəl bilər bu bədən deyilən bir şey var. Sizlə müsahibədə mən hiss edirdim. Yəni, sanki çox gərgindir. Əllər hər zaman oynanılır. Və çox gərgindir. Və dəqiqədə əsəbi öskürük, o nevrotik öskürək. Yox, o ola bilər kamera önündədir. İnsan ilk dəfə... Bəlkə nələr isə gizlətmək istəyir. İnsan ilk dəfə kamera önündədir. Biz mənim özüm illərdir kamera önündəyəm, amma hər dəfə çıxanda kamera önünə ilk mənim 5 dəqiqəm həyəcanla keçir. Bu, normal bir şeydir. Sərdar ikinci, izləyək Şahin onu, onu da izləyək. Amma... Niyə mənə buradan yazırlar ki, Sarı hər şeyi yalanlanır? Kim yazır onu? Sarı, məsələ yalanlanır. Orada yalanlanır, orada olan deyib, dənə Sarıdır. Bu Sarı deyib ki, əkənin bir günahı yox, Şəhriyərin bir günahı yox, burasını düz deyir. Biz gördüyümüzü görmüyoruz. Sarı heç görmüyor onu. Şəhriyərdə mən görmüşüm onu. 11-in yarısı, 11-ə qalmış. Ondan sonra da görməmiş. O kənddə hamı bir-biri tanıyır. Hətta axtarsan hamı bir-birinə qohum çıxır. Düz. Rasimin küsüb getməsi, evdən, ailədən imtina etməsi mümkündür. Mən nə deyim o? Eşitməmişəm, görməmişəm. Ailənin Rasimə qarşı münasibəti necə olub? Heç eşitmirsən onunla bağlı məsələ? Yaxşı olardı, nə məndə? Yox, yaxşı olmaq. Eşitməmişəm, yox, eşitməmişəm. Döyüb, vurub, iş gecəyib. Yox, eşitməmişəm. Rasim küsüb bunlardan, belə bir şeylər danışılmayıb kənddə. Kənddə danışırlar, mən nə deyim durum. Hə, nə danışırlar kənddə? Deyirlər, dünə ya deyər, mal aparıb sata bilər, atası satıb, acıq edib gedə bilər, o hər şey ola bilər. Yaxşı, acıq edib gedəndə paltarsız gedə bilər, onun kutqası kanalın suyunun üzərində, alt paltarları kənarda quru halda. Bir dənə koftası olub qıraqda. Quru? Qolları islanı, bir də ətək islanı. Hər yeri quru idi koftanın. Harada idi? 150-60 metri ondan aşağıda. Qıraqda idi, panelin qırağında. Panelin qırağında? Yəni suyun içində yox? Yox, putka suyun içində olur. Kofta suyun qırağında olur. Suyun qırağında? Ya özü soyunub, suyun içində gedə-gedə atıb qırağa. Bu adam suyun içində imişsə? Suyun içində olanda bunun fikrini... Su da az olub da. Harasındandı su? Olardı nə, mənim buramdan olsa, o da burasında olardı nə. Yəni, orasından su olan, yəni o kanalda o uşaq su apara bilər? Su it axır axmağına, gücdə axır. Gücdə axır, sən apara bilər? O, apara bilər, o da olar. Və onda o necə yəni, niyə çıxartsın ki koftasını? Biz ona görə qalmışıq da,
koftasını ötürü atıb qırağa, putkası, telefonu qoyub qırağa, əqqabısını qoyub qırağa, putka suyu içində gedib. Yəni bax, sadaladıqlarım detallar ki var ha. O detallardan sonra inanırsan onu o su aparır. Ola bilər, su da apara bilər. Su aparanda telefonunu qoyub kənara, ayaqqabısını. Ya telefonunu qoyar qırağa, əqqabısını qoyar qırağa, su içməyə görə girər. Apara su apara para da koftasını kofta islanmaz, koftasını çıkarıp atar ha. O da olabilir. Su da az imiş de su. 60 santim, 60 santim, onda 1.70, 1.41-1.50 boyular, 1.30 uşağın rasimi. Biz onu götürüp söyle almışız ki bu nətər olub, kofta ondan biraz irəli tapılıb, əqab bərdə, telefon bərdə, putqası su içi gediyib. Yəni sən Sərdar Rasimin öldüyünə inanırsın. İnanmıyorum. Ama her tarafdan zəng gəlir Rasimi Bakı küçələrində gördüm. O nətə gedib Bakıya çıxıb? O Bakıya nətə gedib? Əqqabısını soyunub, telefon, ayaqlarını geyib çıxıb. Ora maşın getsə də, maşın hardan olsa gəlir yine kəndin içindən çıxır o. Mən də deyirəm, bax eyni sualı özümə verirəm ki, bu uşaq əgər kanala düşübsə, kanala düşmədən öncə ayaqqablarını çıxarıb qoyub kənara və ya su onu apara-apara koftasını çıxarıb kənara atıb. Bak sen bu verdiğin sual var ev Bakı'yla bağlı. Ben de bu sualı bu kanalla bağlı veririm. O maşın aparsa da hardan olsa gelip yine kendisinden çıkır o. Giriş düzdür, kendin içinden girende bir denedir. Ama çıxanda da gidip gel edebilirsin arka taraftan. Rasim olan yer taraftan ve Zastaviye taraf yol var. Beyləqana gelir. Xoşqədəm xanım, çok kısa, çok kısa. Yəni sizin müsahibəniz çox böyük ictimai əhəmiyyət kəsb edir. Amma mən müvafiq qurumların nəzərinə çatdırıram ki, bu həmin vaxt tarlada ola biləcək insanları, şəxsləri, çobanları, belə bu sərdar kimləri yalan detektor vasitəsilə onları dindirmək, mən hesab edirəm ki, bu bir nəticəyə gətirib çıxaracaq mütləq. Amma bu praktikada tətbiq olunmur axı, ay Seyran müəllim. Və bir də Xoşqədəm xanım, ən vacib məsələ odur ki, o əşyaları, paltarı ora düzüb, bu, bizdə bu təəssüratı məqsəd yönlü yaratmaq istəyən insanlar ki, mən əminəm ki, onu qəsdən məqsəd yönlü düzüblər, onlar, axı, Rasim doğrudan da həlak olmuş olsaydı, onlar mütləq onun cənazəsini suya atmalıydılar. İmkan verin, fikrimi bitirim. Əgər o həlak olubdursa və o əşyalar ora düzülübdürsə, cənazəni də ora atmalıydılar ki, o senariləri tamamlansın da ki, güya uşaq olmayan bir malın inəyin satışına görə insanı cənazə. Onda belə çıxır ki, uşağın sağ olmaq ehtimalı var da. Yəni, o uşaq həlak olubdursa və o paltarı gətirib kimsə ora düzübdürsə, onun nə məntiqlə uşağı aparıb tutaq ki, Göyəzən dağında bastırır. Elə atsın suya da. Və yaxud da burada başqa məsələlər var. Və yaxud da burada cənazənin üzərində müəyyən nəsə bir əlamətlər var, zorakılıq əlamətlər var ki, onlar onun üzə çıxmağından qorxaraq aparıblar. Və yaxud fikirləri da yenə də, suya yönləndirib. Bəli, bəli, fikri suya yönləndirib, amma yenə də mənim bir duam var ki, uşaq doğrudan da sağ olsun. Ola da bilər ki, sağ olsun. Bir də ki, Xoşqədəm xanım, orada danışanların adı çəkilənlərin hamısı bir-birini müdafiə eləyir. Deyir, əl orada məktəbdə olub, məsəl üçün. Hamısı bir-birini müdafiə edir ki, orada yani adlar çəkilməsin. Və üstə gələk deyir ki, mənim belə deyək də dizimdən aşağı idi su, onun da dizindən ola bilər. Dizindən olan suda insan nəinki batıb boğula bilməz, üzə bilməz, istəsə bilər. O dalğıcıları necə ki görsədirlər, batır gedir o tərəfdən çıxır. Bax, Rasim də elə üzüb suyun altına batıb o tərəfdən çıxır. Əlbəttə ki, kənddə böyüyən uşaqdır. Mənim diqqətimi çəkən bir yerdə bir məqam da var idi ki, orada hansı ki mən o kanalın kənarında çəkiliş apararkən mənə göstərdim. Verirdilər. Əl izləri kimi təqdim edilirdi. Bir dənə verin onu Efirə Şahin. Bax, güya uşaq son anda özünü belə deyək xilas etmək üçün buna baxın. Yox, deməyin Sona xanım. Mən fikrimi bitirməmişəm axı. Saxla, saxla burada, saxla. Mən qeyd eləyim ki, bu heç insan əl izinə bənzəmir. Bu insan əl izinə bənzəmir, sanki hansısa heyvan düşür suya və o heyvanın caynaqlarıdır, yəni belə cızır, dağıdır ki, düşməsin aşağı. Bu insanın əl izi deyil, hələ uşağın heç deyil. Burada və bir də orada diqqətimi nə çəkmişdi? Bir neçə yerdə, o tək bir yerdə deyil, kanalın müxtəlif yerlərində, təkcə orada deyildi o.
kanalın müxtəlif yerlərində. Bu da, əgər nəzərə alsaq ki, o kanala tez-tez heyvanlar düşürdü. Bəlkə də hansısa heyvan düşərkən onun, amma heyvanı da mən necə deyim, bəlkə də it, bəlkə də nəsə yaradılıbdı. Ola bilər yox, kanalın kənar başqa tərəflərində də var idi. Yox, o əl izlərin Vasif Rasim təndən sonra baxmışdı bir yerə qədər. Sonra o əl izi çoxalmışdı. Yəni, məsəl üçün, bura qədər imiş, sonradan gedib baxdıqca o əl izi çoxalmışdı. Bir də ki, Rasim orada, yəni, düşübsə əgər, bilir ki, 500 metr qabaqda, 600 metr qabaqda çıxacaq yer var. Su da 60 sandı, gedib özü çıxardı oradan. Bəs niyə onda bu izləri əl izi kimi öz də xüsusilə israr eləyirlər ki, elə Rasimin əl izidir bu? Bax, bu israrı, bu iddianı eləyən adamların məqsədi nədir? Kimdir? Burada bir şey var ki, həqiqətən də bu uşaq əlinin izi deyil axı. Bəli. Bəs niyə görə sarı... O yekəlikdə o cür uşaq əli... Bəs niyə görə sarı, qırmızı-qırmızı bayaqdan bizə dirənibdir ki, bu Rasimin əl izidir? Mən ona görə deyirəm, nəsə bilirlər və gizlədirlər. Yaddaşlar pozuntusu yaranır. Əslində, Sunuq xanım, bu danılmaz faktı. Yəni, onlar nəsə bilirlər. Sadəcə susurlar. Çünki vicdanları susur. Gizlədirlər. Onun əl izi olduğunu demək üçün ekspertin rəyi olmalıdır ki, bu kiminsə əl izidir. Yoxsa bu haradasa əl izidir. Mənə çox maraqlı gələn odur ki, milyonların qarşısında dəfələrlə eyni sualı verib cavab aldığım Hüseyin bəy, mən o sözləri deməmişəm deyibdir. Çox yaşayıram. Niyə? Adam Rasim itən günü 26-sından ya 26-sı axşam ya 27-si. Mənə bir zəng gəldi. Məndə kamera var idi, elektrik naqilləri uğurluyurdular deyə mən... Kamera müşahidəsi axtardım. Kamera quraşdırmışdım orada. Mənə zəng gəldi. Sizin quraşdırdığınız kamera işləyirmi? Bəs bu kənddə uşaq itibdir. O kameraya baxmaq istəyirik. Kimliyini bilmədən adam deyir ki, istəyirsiniz, sizə gedin. Yəni, quraşdırdığınız kameralar nədən çalışmıyor? Biz oraları quraşdırmadık. Sadəcə kamerayı üzərinə qoyduk, o qədər. Başqa bir şey yapmadık. Onu kim indi? Sizdən sonra kim bu işi görəcəkdi? Ben gidip göreceğim. Hatta sabah oraya gideceğim. Ama ben orayı hiç devreye almadım. Oradaki zaten motorlarımız var. Motorların kablosu da bağlı değil. Motorların kablosu bağlı olmadığı için orayı zaten devreye almadık. Bizim bu işe salmayayım burada. Panolar gibi 119 tane toşkamız var. Aha. Biz bu 119 tane toşkadan beton 5 turbodan Soro Hanlı'nın içine doğru böyle imam verdiler tarafa doğru. Oradan 70-80 tanesini çalıştırdık. Aha, bunu çalıştırmamanızın səbəbi nə idi? Mənim üçün çox maraqlıydı. Zamanı... Çalıştırmamanızın səbəbi şu, orada devimetre profilleri var kanalların üzerinde. Aha. Onları təzə koydular. Ayrıca bu motorların yanında da küçük LCP panolarımız var. Aha. O küçük LCP panolarımızın da montajını yapabilmemiz için profillerimiz yoktu. 2 haftadır işte yağmur yağıyor, kar yağıyor. Sonra hiç çalıştıramıyoruz, yapamıyoruz oraları. Yani kısası çocuğun kaybolduğu hemen arazide kameran çalışmıyor. Evet, o kısımda hiç çalışmıyor. Ama değiller ki orada ışıklar yanırmış. O sadece ışıktır değil mi? O panonun üzerindeki invertörün ışığı. İnvertör devrede olduğunu ve çalıştığını. Bu hansı kameradan gedir söhbət? Bu Rasimin haradakı yoxa çıxıbdı. Körpünün üstündəki kameralardan gedir. Ora mən də getmişdim. O kameralardan gedir. Amma ondan sonra bizə bir məlumat gəldi. Hansı məlumat ki, Hüseyin bəy onu təsdiqlədi. İzləyək. Xoş gördük Hüseyin bəy. Hüseyin bəy, iki kamera. Biri o uşağın itdiyi ərazi, biri də 5 turbadan aşağı olan. Hər iki müşahidə kameraları işləyirdi? Evet. İşləyirdi. O kameralarla bağlı sizə kimsə zəng etdi mi? Evet. Kim idi sizə zəng edən və nə istəyirdi? Valla arayanın adını
falan bilmiyorum. Ben o sırada Bakü'ye gidiyordum takside. Dediler ki böyle böyle kanala uşak batmış. O 5 turbonun yanında beton zavat var. Beton zavatın karşısındaki ilk kurduğumuz noktadaki kameraları istiyorlar. Aha. Dedim ki problem yok, verin. Benim için problem değil dedim. İsterseniz yine beni bekleyin. Ben geldikten sonra çıkartırız kameraları falan. Ondan sonra dediler tamam problem yok, biz çıkartır veririz dediler. Ondan sonra nerediler mi vermediler mi bilmiyorum. Siz dediniz ki siz gidin kamerayı götürün, aparım bakın he? Aynen öyle, evet. Siz niye verdiniz o zaman, onlara niye izin verdiniz ki gidip o kameralara baksınlar? Beni arayan yabancı değildir diye düşündüm. Benim numaramı bulduysa bir yerden, kim bulduysa yabancı değildir yani. Yani... Ama söyledim diye, beni kim aradı? Nereden aradı, numaramı nereden buldu, bunlarla alakalı bilgim yok. Adını falan da sormadım zaten. Neçə müddətdik belədək yazır, görüntüləri yaddaşda saxlayır? 3 gün, şu anki şartlarda 3 gün yazar. Sonrasını silər, eklər üstüne. Dəhşət, şok. Uşaq itən günü Bakıya taksi ilə gedirdiniz, sizə bir nəfər nömrənizi tapıb zəng etdi, kamera görüntülərini istədi, uşağın batdığını və siz də dediniz ki, istəyirsiniz hətta gedin çıxarın, kamera görüntülərinə də baxın, aydındır. Uşağın batdığı gün mən inişdə deyildim, Bakıya gidərkən zəng etdilər, ertəsi gün. Təşəkkür edirəm. Bu sözlər Hüseyin bəyin sözləridir. İndi dünənləri Zemfira xanım uşağın nənəsi dedi ki, Hüseyin bəy deyir ki, ümumiyyətlə mən elə söz deməmişəm. Vallahi böyük bir bacarıq ola bilər ki, mən onun səsi ilə danışım, amma elə bacarığım yoxdur. Bu Hüseyin bəyin səsidir. Ondan sonra biz bir də bağladıq, səhv etmirəmsə Şahin, orada da dedi ki, orada da onun dedikləri var idi. Gəlin, o üçüncünü, yəni bir neçə dəfə Hüseyin bəy bu efirə bağlanıb, birinci uşağın itdiyi yerdəki yer ki var, o yerdə olan kameralardan danışılıb, o kameraların işləmədiyini deyib. Mənim özüm hətta açıq o kameraların işləmədiyinə də şübhəm haradasa yaranır. İkinci, bizim aldığımız bir məlumat olubdur ki, orada 5 turbanın yanında kamera olubdur. O məlumatı dəqiqləşdirmək üçün gecə saatlarında Hüseyin bəyə zəng eləmişəm. Hüseyin bəy təsdiqləyib məlumatın doğruluğunu və sabah efirə bağlamışam onu. Hansı ki, biraz öncə izlədiniz və o da təsdiqlədi. Üçüncü dəfə bir daha Hüseyin bəy, yenə də mən bu studiyadan zəng etmişəm, izləyin. 26-sı və ya 27-si günü. Rasimlə bağlı sizə zəng gəlib, 5 turbanın yanındakı kameranı istəyən şəxsə tanımadan necə dediniz ki, apar sən yaddaş kartını çıxart, yoxlat. Necə bunu deyə bilərsiniz ki, sizə tanımayan bir insan zəng eləyib? Çünki biliyorum ki, o kamerayı birbirinden izinsiz açamazlar. Ben oradaki içerisine giriş yapabilmeleri için bana ihtiyaç var. Eğer o karta bakmak mümkün olmayacaksa siz şifreni demeden, niye onda siz onu yola verdiniz? Hele birbaşa bu belki sözü değerdiniz. Belki de kartı neseliyerdi ve kart harap olardı. Ben olmadan bakamazlar. Beni bekleyin, ben geldikten sonra bakarız demiştim adamlara. Siz ne vakit geleceydiniz ki? Ayın 26'sından 27'sine gedirsiniz Türkiye'ye ve sonra da Türkiye'ye gideceydiniz. Bir de. Ve bu kart 3 güne silineceydiyse siz ne, hansı kartı vereceydiniz? Bu kameraya bağlanmanın yolunu ben biliyorum. Problem yok. Ama bu kameranın bağlantısını yapabilmemiz için ben bu adamlara kendi bilgisayarından bağlanıp da yapabilirim. Bunlarla alakalı problem yok. Ben onu yapmak istedikten sonra yaparım zaten. Bir pick-up size ait, başka bir Türk vatandaşına ait kara maşın olubdu. Hansı ki yay, kış 80 süratle gedib orada o yolu. O maşın hemen gün orada olub ve sonra yoka çıkıbdı. Böyle bir şey olub. Kara pick-up süren Türk vatandaşı bundan belki 3 ay kabak falan gitti o. Türkiye'ye gitti. Türkiye'ye gidipti. Ve hemen günü de o kara pikap orada olmuyordu. Haberim yok ondan, bilmiyorum. Ben o hemen günü sahada değildim. O günün akşamında veya sabahında neyse artık. Ama siz hemen günü 26'sında İmişli'den Bakü'ye gidirdiniz. Tamam işte, ben de onu söylüyorum. Yani sahada değildim. Sahadaki ne olmuş, ne bitmiş, kim gelmiş, kim gitmiş ondan haberim yok. Rasim beyler götürdü bu işi. O işi onlar takip ediyor. Ben değil. Yani Rasim'le o fotoğrafçı şirketle Nizami Bey bu işleri idare edir. Siz yok.
Hayır hayır öyle demiyorum. Ha. Ben diyorum ki ben öz işimle ilgileniyorum. Onlar sahadaki adamlarla ilgileniyorlar. He de yani ben onu derim. O sahadaki bir adamlarla onlar ilgileniyor. Onu tanımıyorum ben. Su idaresinin deyirəm də, su idaresinin rəhbəri, Nizam müəllimdir. Ben tanımıyorum o adam kimdir. Yok, ben o sualı verirəm ki, o Nizami müəllimdir də, orada rəhbər, düzdür. Diyorum ki, hayır, deyil. Özü çəkir, de bayağı özü deyir ki, Nizami müəllim. Ben Sadir Asimliyi tanıyorum, başka tanıdığım adam yok orada. Yani benim dediğim odur ki, eğer o su idaresinin rəhbəri Nizami müəllimdirsə və o kameralar hemen kanalların etrafına quraşdırılırsa, sizin onu tanımamağınız benim için bir böyle yani təəccüblüdür. Siz Türkiye'den ne zaman döndünüz? Ne zaman gittiniz, ne zaman döndünüz? Ayın 7'si falan olması lazım. Ayın 7'si döndünüz he? Bakın 3 Ocak'ta gelmişim. 3 Ocak'ta, 3 Yanvar'da gelmişsiniz. Birinde Rasim size zəng eləyib, fotoğrafçı şirketin nümayəndəsi. Ayın 27'si de İstanbul'a uçmuşsunuz he? Evet. Aydındır, teşekkür ederim. Bu da üçüncü dəfə Hüseyin Bey'in benim suallarıma verdiği cevaplar. İndi deyir ki, mən o sözü dememişim. Mən anlayabilmirəm. Bu nə tərdisə orada həmən günü olan insanların bir çoxunda unutkanlıq yaranıb. Ama bir şeyi nəzərə almaq lazımdır ki, danışdığınız her bir cümlə qeydə alınır. Ve sonra da hemen qeydə alınmış fikirleriniz buradan bu şekilde təqdim edilir. Ve orada birinci növbədə ayın 26-sı veya 27-si fərq etməz. Hüseyin Bey'e kim zəng etmişdisə, aile etmişdi, yox. Mən çünkü burada Vasifə də sual verdim, Aygülə də, Zemfiraya da. Heç kəs, ümumiyyətlə onlar Hüseyin Bey tanımayıbdı. Onun nömrəsi olmayıbdı onlarda. Deməli onda kimdirsə başqa bir şəxs, başqa bir maraqlı şəxs olubdu Hüseyin Bey'e zəng edən. Kimdi o? Kimdi? Bəli, mən bilirəm Hüseyin Bey özü dedi ki, ifadə vermişəm. Amma onun indi telefonu yoxlanılıb mı, gedib gələn zənglər, bu haqda mən heç nə deyə bilmərəm. Bu yəqin ki istintak gedir. Bununla da bağlı müraciət ediblər. Qısa bir ara verək, canlı-canlı biləsuvardan izləyirsiniz. Yenə görüntüləri izləyirsiniz, əziz tamaşaçılar, hələ də.